Salam əziz izləyicilərim, kanalımda xoş gördük. Bugün sizinlə cemli bulka pişirəcəyəm. 1 stəkan ilıq şəkildə süd götürürük. Üzərinə 1 çay qaşığı quru maya, 1 çay qaşığı şəkər tozu əlavə edirik və qarışdırırıq. Mayanın gəlməsini gözləyirik. Maya gəldi. Maya gəldikdən sonra üzərinə 1 yumurta tör şəkildə və digər yumurtanın ağı əlavə olunur. Sarısı isə üzəri üçün saxlanılır. Yarım stəkan bitki yağı da əlavə edirik və 3 stəkan un əlavə edib xəmir yoğuracağıq. İkinci stəkanı əlavə elədik. Üçüncü stəkan unumuzu və bir çay qaşığı duz əlavə edib xəmiri yoğururuq. Xəmirimizi yoğurduqdan sonra yarım saat dinlənməyə bıraxırıq. Xəmirimiz gəldi. Xəmir havalı xəmirdir, eyni bulku xəmirlərində olduğu kimi. Xəmiri yaydıqdan sonra bir tərəfinə cem sürtürük. Kimdə hansı cem varsa ondan istifadə edə bilər. Üzərini yumurta ilə çəkirik. Əvvəlcədən qızdırılmış sobada 200 dərəcə temperaturda yarım saat ərzində pişməyə qoyuruq. Beləliklə cemli bulkamız hazırdır. Siz də bişirib afiyətlə yiyə bilərsiniz. Kanalıma abunə olmağı unutmayın. Nuş olsun.